İşğaldan azad olunan yerlərə icazəsiz səfərlərin təhlükəsi barədə maarifləndirici işlərə başlanılıb. Bugün Ağdamda Fövqəladə Hallar Nazirliyinin əməkdaşları ilə yerli sakinlər arasında görüş keçirilib. Rayon Mədəniyyət Evinin qarşısında açıq havada təşkil olunan tədbir pandemiya dövrünün şərtlərinə uyğun olaraq davam edib. Tədbirdə əhalinin işğaldan azad olunan ərazilərə icazəsiz səfər etmələrinin qarşısının alınması ilə bağlı maarifləndirici fikirlər səsləndirilib. Fövqəladə Hallar Nazirliyinin əməkdaşları əhaliyə bir daha xəbərdarlıq edərək bildirib ki, insanlar işğaldan azad edilən yerlərə icazəsiz səfər etməklə öz həyatlarına təhlükə yatırlar. Artıq bir neçə gündür ki, Nazirliyin əməkdaşları tərəfindən Ağdam, Tərtər, Xocavənd, Cəbrayıl, Ağcabədi kimi rayonlarda əhali ilə mütəmadə olaraq maarifləndirici söhbətlər aparılır. Onların işğaldan azad olunmuş ərazilərə daxil olmamaları yönündə lazımi tədbirlərin görülməsi ilə bağlı məlumatlar verilir. Əsasən maarifləndirmə tədbirlərində izah olunur ki, işğaldan hal-hazırda işğaldan azad olunmuş ərazilərdə minalardan təmizlənmə əməliyyatları keçirilir və mövcud vəziyyətdə hal-hazırda həmin ərazilərə ziyarət etmək, səyahət etmək həm həyat üçün təhlükəlidir, həm də mövcud qanunvericiliyə uyğun olaraq məsuliyyətə cəlb olunur. Ümumiyyətlə Fövqəladə Hallar Nazirliyi mülki əhalinin təhlükəsinin təmin olunması məqsədi ilə mütəmadə olaraq qabaqlayıcı tədbirlər görür. Bildiyimiz kimi bu qabaqlayıcı tədbirlərin ən başlıcalarından biri də əhalinin maarifləndirilməsi üçün təşkilidir. İl ərzində Nazirliyin əməkdaşları mütəxəssisləri tərəfindən mütəmadə olaraq maarifləndirmə tədbirləri həyata keçirilir. Bir daha Fövqəladə Hallar Nazirliyi olaraq əhaliyə xatırladırıq ki, hal-hazırda minalardan təmizlənməmiş ərazilərə daxil olmaq həyatımız üçün təhlükəlidir.